Salam, Xəbərimin YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Əməkdar artist Yusif Mustafayev açıqlaması ilə diqqət çəkib. Müğənni həyat yoldaşının mobil telefon istifadə etmədiyini deyib. Qonaq canlı verilişində yer alan sənətçi bildirib ki, xanımı yalnız ev telefonundan istifadə edə bilər. Heç vaxt həyat yoldaşım mənə görüntülü zəng etmir. Evimizdə mobil telefon işlədilmir. Ev telefonudur. Sənə nə lazımdır? Telefonla danışmaq istəyirsən, danış ev telefonu ilə. Gərək görüntülü danışasan. Mənlik deyil. Salam, sağ ol. Hər şey yolunda olanda nəyə lazımdır? Telefon çıxardanın Allah həm köməyi olsun, həm də evini yıxsın. Köməyi olsun ki, hamı bir-birini tapır. Çalışırıq sosial şəbəkələrdən uzaq olaq ki, əsəblərimiz sakit olsun.